Rujiyə mi buna bu ölkədə yeri yoxdur? Baharda yaşayaq. Mən körpə uşağımla qalmışam soyuqda, yağışda. Biz hamımız icraya, polis bölməsinə pul vererek tikdirmişik. Paytaxtın Binəqədi rayon Hökməli qəsəbəsi. Ərazidə qeyri-adi, biraz da adi hadisə. Belə ki, dövlətin əhaliyə özəlliklə həssas qrup insanları olan diqqət və qayğısı zamanında bəzi icra orqanlarının özbaşınalığı adamı lap hövsələdən çıxarır. Vətən müharibəsi iştirakçısının tikdiyi ev, ərazi üzrə təyin olunmuş icra orqanlarının göstərişi ilə ağır texnikalarla dağıdılıb. Səbəb kimi isə göstərilib ki, həmin ev sənədsiz ərazidə qanunsuz tikilib. Şəhid bacısıyam, özümün hərbçi yoldaşıyam. Mənim evimi gəlib yıxıblar Binəqədi icrasının nümayəndələri. Ümumiyyətlə, səbəb kimi nə gətiriblər ki, niyə dağıdılar sizə? Heç bir səbəb yoxdur. Sənəd deyirlərsə, əgər sənədsizə qalsa, bütün evlərin hamısı sənədsizdir. Sadəcə olaraq alıb pulu yeyirlər. Mənim imkanım olmadı mən pul verməyə, elə ona görə də yıxıbdı mənim evimi. Bu vəziyyət qonşuları da özündən çıxarıb. Onların dediyinə görə, evi sökməklərinin əsas səbəbi qanuni sənədlərin olmaması yox, tikinti aparmaq üçün müəyyən qurumlara rüşvət verilməməsidir. Şəhid bacısıdır, qazi yoldaşıdır. Bu dövlətdən nəsə istəmir ki, demir ki, məni gətir ev tikinən, getməyə köməkli eləcən, hər hansı bir köməkli eləcən, heç nə istəmir. Öz zəhməti ilə maşını satıb gedib özünə ev tikir. Qanunsuzdur və qoymadı. Bax, burada minlərlə ev var. Bu ev sökülən günü mən evdə idim. Yəni, mən səsə küyə çıxdım. Gördüm ki, polislərdir, bir də böyük bir komdur da, texnikadır. Bax, buradadır. Mən gəlib çatanda polislər sökümə əmrin vermişlər. Bax, bu ev sökülürdü. Bu, həmin qadının yoldaşı hərbiçidir. Sənədsizdir, gəl mənə icazə vermə, gəl mənim evimi sök. Ged o birisinin evini sök, nə bilim, bu birisi qonşunun evini sök. Axı, burada fakt yaşayanlar var, sayğacımız, su sayğacımız acan var. Burada deyə sənət yoxdur, deyir, sən burada ev tikə bilməzsən. Yəni, biz də sənədsizdik, burada yəni sənətdə ev yoxdur. Hal-hazırda mənim bacım gilxırda. Siz o vaxt necə tikmişsiniz? O vaxt pulumuzu vermişik, tikmişik. Pulsuz burada ev tikmək olar ki. Məsələyə aydınlıq gətirmək üçün Binəqədi rayon icra hakimiyyətinə müraciət etdik. İcra hakimiyyətindən şifahi olaraq bildirdilər ki, araşdırma aparılır. Maraqlıdır ki, burada qəsəbə salınanda icra hakimiyyəti niyə araşdırma aparmayıb? İndi Baku TV gəlib və bu qanunsuz tikilləri ifşa edəndə araşdırmaya da düşüb. İcra hakimiyyətinə verəcəyimiz sualları elə burada efir vasitəsilə səsləndiririk. İllərdir sənədsiz evlər necə tikilib? Buna şərait yaradan kim və ya kimlər olub? Əlavə olaraq, bu əraziyə sənədsiz evlərə işıq, su xətti necə çəkilib? Bu yerdə necə deyərlər? Kərəmi ağlamaq tutur. Ümid eləyirik ki, Binəqədi icra hakimiyyəti cavabsız suallarımıza cavab verməyə hazır olanda bizimlə əlaqə saxlayacaq. Səidə Bəkirqızı, Xəyal Talıbov, Elşad Mətləboğlu, Baku TV.